Assalamu alaykum, hardayam, hökməli qovyolunam. İki dənə təzə ev çıxıb, kupçalı ya, kupçalı. Bak, ikisi də kupçalı. Qiymətdə çox yaxşı qiymətədir. Alt, üst kəmər var, yoldan harasa 20-30 metr məsafədədir. Qaz, işıq, su, mərkəzi kanalizasiya hamısı var. Həyətə bax, geniş həyətim var, maşınların səsi bura gəlir. Həyəti çox genişdir, ayrıca bağış yeri kimi də saxlayıb. Evin kvadratı da genişdir. Baxın, bir dənə burada böyük yer saxlayıb, bağ kimi yaratmağa yaxşıdır. Qiyməti də normaldır, tam hazır olub veriləcək. Yəni baxın, padvandan rahat girib gəzmək olur. Haradasa 6 8 11 daş kürsüdədir. 11 daş kürsüdədir. Gedib o birisinin içinə baxaq. Görək nətərdir. Necə idi? Bu söyle. Demək olar ki, xırda para işləri qalıb. Yerin ağlayı vurulub. Qiyməti də normal qiyməti. Qiyməti deyirəm. Ya da yazın kommentlərə hansı istəyirsiniz onun qiymətini deyib. Yəni kommentə yazın. Qiymətlər çox yaxşı qiymətlərdir. Hazır sənəd deyildir. Torpağın qutusası var, verib evə də ala bilərsən rahatlıqla. Yəni tam mülkiyyət qutusadır. Bir dənə burada qəşəng böyük zalımız var. Üstündə kəmər var, altında kəmər var. Hər iki tərəfdən kəmər var. Tam hazır olacaq. Qapılar ya da qoyulacaq, tam hazır veriləcək. Bir dənə burada böyük yataq otaqdır. Tam xətlərə atılıb. Yəni gir yaşa hasar verəcək. O bir dənə burada yataq otaqdır. Buradan gəlir hamam salonu zədici kapeli vurulur. Parasa bir 10 günlük işi qalıb içərisində. Tam hazır veriləcək. Burada da bir dənə qəşəng mətbəximizdir. Əlaqə saxlığın yolluğu qiymətinə görə hər ikisinin qiyməti gözəl qiymətdir. Valla kürsüdü qabağında istəsən balkon da yarada bilərsən. Yer saxlayıb ora qədər balkon yarada bilərsən. Qiymətinə görə dəyər evlərdir. Hazır sənətli evlərdir. Sağ olun. Sağ olun. Görək.